4DX. Salam edirəm, salam edirəm tüm qonaqları. Gördüyünüz kimi biz Simantus Kənsatlar Şəbəkəsi olaraq bu günlərdə Bakıtel sərgisində Azərbaycanda ilk dəfə olaraq 4ZX texnologiyasını təqdim edirik. Bu deməkdir ki, Azərbaycanda ilk dəfə olaraq 4ZX texnologiyası tezliklə gələn il, yəni təxminən 3 aydan sonra yeni açılan ticaret mərkəzi, dəniz ticaret mərkəzində artıq sizin xidmətinizdə olacaq. Bu deməkdir ki, sahalarda siz gördüyünüz bu effektləri hiss edəcəksiniz. Təxminən indiyə qədər dünyada cəmi 60 ölkədə bu texnologiya tətbiq olunur. Biz Azərbaycanda ilk dəfə olaraq bu texnologiyanın Simantus Kənsatlar olaraq Azərbaycana gətirdik və qeyd etmək istərdim ki, biz bu günləri bu texnologiyanı təqdim etməkdən həm də sizə onu demək istəyirik ki, siz eyni anda zalda filmi izləyərkən 25-ə yaxan hissləri hiss edəcəksiniz. Burada deyək ki, əgər təxminən desək, siz Tarzan filminə baxırsınızsa, filmdə baş verən hadisələrin içinə daxil olursunuz. Farsaj filminə baxırsınızsa, filmə baş verən hadisələrin içində, yəni yanğın qoxusunu belə hiss edəcəksiniz. Təqdimatı görsəndiyi kimi, yağış effektləri, qar effektləri, külək effektləri, oturacağın titrəməsi, zalda tüstülənmə, zalda xüsusi texnologiyalar təchiz olunacaq, zalda xüsusi indirim effektləri hamısı olacaq. Bu, həddindən artıq çox gözəl bir texnologiyadır və həm də Hollywood filmləri, həm artıq yeni çəkdikləri filmləri bu formatda tətbiq edirlər. Yəni, deyək ki, Joker filminə siz bu formatda baxacaqsınız. Əgər Joker filmində, filmin içində hansısa bir səhnədə, hansısa bir effekt varsa, deyək ki, su sıçramağı, qanın axmağı və ya nəmin külək əsməsi hamısı bu bir taşı olaraq zalda olacaq və ən əsas da hadisə ondan ibarətdir ki, biz bu filmləri dünya premieraları ilə eyni gündə göstərəcəyik və inanın ki, xoşunuza gələcək. Qısa olaraq, Simantus haqqında demək istəyirəm ki, Simantus bu günləri Azərbaycan ən böyük kənsatlar şəbəkəsidir və bu günləri bizim artıq 7 kənsatlarımız, 41 zalımız var və yeni açılan kənsat ödəniz moda da 11 zal, 1200 oturacaq yeri olacaq. Çox sağ olun, diqqətinizə görə, sağ olun. 4DX.